Azərbaycan Respublikası Müdafiə Nazirliyinin məlumatına əsasən 28 iyul 2021-ci il tarixində Ermənistan Sağlı Qüvvələri Azərbaycan ordusunun Kəlbəcər rayonu ərazisindəki mövqelərini intensiv atəşə tutub. Nəticədə 2 hərbi qulluqçumuz yaralanıb. Vurğulanır ki, Ermənistan-Azərbaycan dövlət sərhədində növbəti təxribatı törədərək vəziyyəti gərginləşdirmək məsuliyyəti tam olaraq Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərindədir. Xarici İşlər Nazirliyi bəyanat yayıb. Ermənistanı bölgədə yaranmış yeni reallıqları qəbul etməyə, hərbi təxribatlara son verməyə və iki dövlət sərhədinin delimitasiyası üzrə danışıqlara başlamağa çağırırıq. Azərbaycan beynəlxalq sərhədləri çərçivəsində ərazi bütövlüyünü qorumaq hüququnu özündə saxlayır və ərazi bütövlüyümüzə qarşı atılacaq hər hansı addımlar qətiyyətlə cavablandırılacaq.